Dil öyrənərkən doğru planlama aparmaqdan öncələr danışmışam, amma hesab edirəm ki, bu mövzu çox vacibdir, ona görə bir də buna qayıtmaq istəyirəm dostlar. Ümumiyyətlə, insan beyni elə bir proqramla işləyir ki, yeniliyə bir qədər daima müqavimət göstərir. Çünki beyin tənbəl orqandır əslində işlətməsək. Çünki beynin bu dünyada bizi əsas, necə deyərlər, həyatda saxlamaq və necə deyirlər, risklər götürməmək kimi bir funksiyası var. Primitiv beyin deyik biz buna. Amma həmçinin də beynin ön hissəsi var ki, biz buna neokorteks deyirik. Bax, bu analitik beyindir. Yəni, bu inkişafa meyilli beyindir. Düzdür, faiz baxımından çox kiçik bir hissəni təşkil edir. Amma biz bunu işləyərək həyatımızca boyu genişləndirə, təkmilləşdirə bilərik. Necə ki, baxın, bugünkü uğurlu insanlara onların həyatında artıq, necə deyərlər ki, tənbəli sadəcə olaraq bir seçim deyil. Və onlar üçün çoxlu işləməkdə bir necə deyərlər, iradə gücü deyil, yəni motiv məsələsi deyil. Onlar üçün bu sadəcə həyat tərzidir. Amma təbii ki, onlar bunu bir gün içərisində buna nail olmayıblar, dostlar. Baxın, istənilən bir işə bugünləri baxdıqda, bir tam halında, məsələn, ingilis dilini öyrənmək mənim bir il vaxtımı alacaq. Məsələn, ingilis dilini öyrənmək üçün mən ən azından 800 saatlıq bir çalışma etməliyəm birinin sonu. Bu cür hədəfə baxarıqsa, təbii ki, bu bir dağ kimi görünər bizlər üçün. Və tənbəl beyin bunu elə ilkin görünüşdən rədd edər, necə deyərlər, qaçar. Amma baxın, ona görə bugünkü müasir dünyamızda vaxtın idarə edilməsi, şəxsi inkişaf təlimləri, bax, bu cür mövzulara baxsanız görək ki, onların içərisində ən çox bəlkə populyarı, məşhuru elə vaxtı idarə etməkdir, dostlar. Amma bunun yanında da mən bir şey əlavə edim ki, dostlar, biz necə edə bilərik ki, bax, o 800 saat bizə əslində çox böyük bir şey kimi deyil də, hiss edə bilməyəcəyimiz bir aktivitə kimi gəlsin. Çox rahat əslində, dostlar. Baxın, adi bir misal verim sizə. Mən uzun illər meyvə yeməyi sevmirdim. Hətta xatırlayıram, 20 yaşıma qədər bir neçə situasiya xaric mən demək olar ki, meyvə yeməmişəm. Və sonradan artıq təbii ki, oxuduqca baxırsan ki, meyvənin əhəmiyyəti nə qədərdir? Meyvəsiz insanın bədənində vitamin olmaz. Amma illərlə də yeməmişəm, öyrəşməmişəm, beyin bunu götürmür. Və almanı tam gördüyüm zaman mənə biraz qəribə gələrdi. Mənim beyində, abam, bunu necə yiyəcəm falan. Nə edim, dostlar? Bir almanı götürdüm, bəlkə inanın ki, bir 30-40 yerə böldüm onu. Mən qabının içərisindən qoyaraq hər dəfə keçəndə bir dilimini atdım, bir dilimini atdım, bir dilimini atdım və görürsən ki, hardasa 1-2 saat içərisində böyük bir almanı yemiş olursan və ən önəmlisi bundan ibarətdir ki, hiss etmirsən belə. Çünki bizə lazım olan sadəcə o almanın içərisində olan vitamini mənim bədənimin qəbul etməsidir. Mən artıq bunu zövq məsələsindən görə etmirdim, bu mənim tələbatım idi. Burada da belə dostlar, yəni siz 800 saat sizə, bəli, çox gələ bilər. 800 saat əslində İndi bunu 12 ay içərisində bölsək, bu az rəqəm deyil, mən sizi başa düşürəm. Amma belə deyək də, biz bunu ilk öncə aylara, sonra həftələrə, sonra günlərə və günün içərisində olan saatlara böldüyümüz zaman, dostlar, çox kiçik-kiçik hissələrlə. Məsələn, deyək ki, gündə hətta belə, dostlar, bir saat işləsəniz, məsələn. Bir saat işləsəniz, bir saat da arda-arda deyil. Bunu 3 yerə də bölə bilərsiniz hətta. 20 dəqiqə, 20 dəqiqə, 20 dəqiqə işlədiyiniz halda bu günlə bir saat edir. Bu həftəyə 7 saat eləyir, bu aya 30 saat eləyir, bu ilə 365 saat eləyir. Olması nə eyb etməz, yəni çox darıxırsınız, 2 ilə qutarın bu prosesi, nə etirirsiniz ki? Amma mən sizə əmin eləyirəm ki, 1 saatlə başlayan ingilis dilində çalışan insanlar çox yox, 3 aydan sonra artıq bu 3-4-5 saata qədər çatdırır. Niyə görə? Çünki həyat tərzi dönüşdür. Başa düşürlər ki, kiçik-kiçik parçalara bölməkdən, səhər işə gedəndə bir saat qulaq asırlar, avtobusda falan filan, gün orta nəhar fasiləsində bir saat, axşam bir saat, görür ki, bir də 3 saati etdi artıq. Amma beyinə heç bir zaman öncədən hədəf qoymur. Sabah duracaq, 3 saat eləyəcəm. Bu həftə 21 saat işləmələm. Belə beyninizə səhv mesajlar göndərməyin, çünki beyin tənbəldir. Onu necə deyərlər, aldada, kiçik, xırda hədəfləri bölməkdə bir də görəcəksiniz ki, artıq o dediyim böyük bir almanı yemiş bitirmiş olacaqsınız, dostlar. Ona görə tələsməyin, xırda işləyin, bu 2 il, bu 1 il onsuz da gəlib keçəcək. Necə ki, o biri 1 illər və 2 illər həyatınızdan keçmişdir. İndi başlayın ki, artıq 1 il, 2 ildən sonra peşmançılıq çəkməyə, dostlar. Hər birinizə bunlar.